bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. İran hakimiyyətinə bağlı saxta resurslar Azərbaycana qarşı növbəti dəfə informasiya təxribatı törədib. Redaktor az bildirir ki, İran mənbələrində güya təcrübəli amerikalı geoloq Ruben Burrell'in yaxın günlərdə Bakı şəhərində 6.9 bal gücündə zəlzələ olacağı barədə proqnoz verdiyi və bu məlumatın güya Express Çoğuk saytında dərc edildiyi tirajlanır. İranla əlaqəli resurların yaydığı bu məlumat saxtadır. Qeyd edək ki, təcrübəli və tanınmış geoloq olduğu bildirilən Ruben Burrell haqqında internet resurslarında heç bir məlumat aşkar edilməyib. Eyni zamanda qeyd edilən saytda belə bir məlumatın dərc edilmədiyi məlum olub.